ərzindəki ehtimala aid qarşıq məsələ. Bu bizi necə məsələdir? Məsələn, deyir ki, bir ailədə, yazın, bir ailədə bir ailədə 5 uşağın da qız olma ehtimalını tap. Bir ailədə 5 uşağın da qız olma ehtimalını tap. Qız olma. Deməli bir ailədə 2 nəfər ola bilər də. Həm qız, həm oğlan. Düzdür? Bəli, səhv demirəm ki. Mən sizə bir dənə şey öyrədim də. Həmişə yanınızda saxlayın ki, həmişə bu tip məsələlərdə, bax, bu qısa bir özətdir. Mən həmişə 2-də 1 götürürsünüz, 2-də 1. Və 2-də 1, 5 uşaq dediyinə görə 2-də 1 üstü 5 yazırsınız. Qarı getdi. Təkrar edirəm. Həmişə 2-də 1-i yanınızda saxlayın. 2-də 1-i yanınızda saxlayın. Ki, bir ailədə 2 nəfər ola bilər. Həm qız, həm oğlan. Və mənim qızı soruşdu, və burada 1 yazıram. Qız. Və 2-də 1 üstü 5. 5 uşaqdan söhbət edir. Bu da yəni 2-də 1 5 dəfə öz-özünə vur deməkdir. Bu da nə necə gəlir? 32-də 1 bərabərdir. 32-də 1. Təkrar edirəm. Bir ailədə 2 nəfər ola bilər. Həm qız olar, həm oğlan. Mümkün halı ki, əlverişli halı niyə bir? Çünki qızlardan söhbət getdi. 2-də 1 üstü 5, yəni 2-də 1 5 dəfə öz-özünə vur deməkdir. O da deyəcək 32-də 1 cavabı. Başa düşməyən varsa desin. Bax, qəhvin məsələsi də bunun kimidir. Yazın. Bir qəhvi 4 dəfə atarsan. O idi maşindəki məsələ. Bu idi. Bu da 4 dənə idi. Yazın. Ailədə 4 uşaq var, hamısının qız olmaq için. Nə şey? Yazın. Bir qəhvi 4 dənə atsa, 4 dəfə atsa, yazın. Bir qəhvi 4 dəfə atsa, bir qəhvi 4 dəfə atsa, geri üzünün düşmə ehtimalı tap. Geri üzünün düşmə ehtimalı tap. Deməli, yenə. Mənim mümkün halım 2-dir. Niyə? Çünki bir qəhvin 200 var. Geri üzü bayaq. Mümkün hala 2 yazıram. Geri tərəfindən söhbət getirilir 1 yazıram. Və üstü 4 yazıram. 2-də 1 üstü 4 yazıram. 2-də 1 üstü 4 eləməkdir. 16-da 1. Sən biləməsən. Cavab 16-da 1. Niyə 16-da 1 elədik? Mümkün halım 2-dir, əlverişli halım 1-dir. 2-də 1 üstü 4. Çünki 4 dəfə artmaqdan söhbət gedir. 4 dəfə artmaq dəfə. Burada yəni 2-də 1 4 dəfə üzrə. Çətindir mənim elə. Hə, bir də MHŞ-də axırda bir məsələ var. Çevirin 250 yox. Kimsə yazıb, kimsə nəsə yazıb. Hə, deyə bax bu. Məsələyə 160 9. 169. MHŞ-də məsələ 169. Bilməm. Elin 4 otaq var. Odur. Elin 4 otaq var. Bu otaqlar ağ, mavi, sarı və yaşıl olmaqla nə varmaq lazımdır? Rəkləmək lazımdır. Ev kimdir? Ağ, mavi, sarı. Yaşıl olmaq şərti ilə eyni rəngdə olması bunun necə müxtəlif üsullar edərik? Düzdür. Sadəcə olaraq sizə bir şey öyrədim. Bu bilirsiniz hansı məsələyə bənzədir. Rəqəm düzəldir. MHŞ-də məsələ nömrəsini deyəcək mən bunu. Ehtimalda 169-cu məsələnin izahıdır. Diqqətlə qulaq asın. Burada 4 otağın müxtəlif sözü dediyinə görə bu sanki bir rəqəmlə düzəldir. Neçələ gəlir bilmirəm. Bax, onun kimi. Sadəcə olaraq yazırsa 4, bura 3, bura 2. Yox, çox özür istəyirəm. Rəqəmləri müxtəlif deyil orada. Yox, demir. Yanaşı otaq necə müxtəlif üsullar var. Yanaşı otaq deyil. Sadə bunu bir dənə yazırsaq, 4 vuraq, 3 vuraq, 3. Fərqi getdi. Cavab verir 108. Ay, sağ ol. Evin 4 otaqı var, aferin. Ona görə birinci ulduza 4 yazırsınız. Artıq ondan sonra bir vaxt azalda gedirsən. Yəni, birini azaldırsan və onun ardından gedirsən. 4 vuraq, 3 vuraq, 3 vuraq, 3. Cavab
Cevap 108. Kızım eğer bunun altında kaç. Bu da eləyəcək müxtəlif, qarışıq məsələləri izahı.